Hər kəsə salam olsun. Bir neçə saat bundan əvvəl mən bu günün etibar etdiyim təxminləri sizlərlə paylaşmışam. Ə, bundan əvvəlki videomda var. Ə, dəstək olsa, abunə olsasınız, like etsəz çox sevinərdim və həmin videoda bildirmişdim ki, növbəti videoda 2.5 üstlər hansı əmsallara daha çox uyğundur, ə, məqsədə uyğundur, daha çox uyğundur və daha çox gəlmə ehtimalı var, onları sizinlə paylaşacağam və bu seçdiyim 7 oyunu mən dəyərləndirmişəm artıq. İstəsəz bu oyunlardan seçib də yaza bilərsiniz, istəsəz hamısını da yaza bilərsiniz. Əgər başlamayıbsa, çünki biraz işim olduğu üçün link paylaşdım. Amma seçib yazmalıq oyunlar var, hələ vaxtına çox var. Və burada görsənən bu əmsallar 1.34, 1.46, 1.37, 1.36, 1.43, 1.49, 1.32. Bu əmsallar 190%, 190, hətta 95% qatılılmaz olaraq 2.5 üst gəlir. Bunu tam arxayın ola bilərsiz. Sadəcə Əlbəttə bunu da öncədən deyim ki, bunun fərqi yoxdur. Məsələn, mən Misldə oynayıram. Burda mən gördüyüm bu əmsallarda siz bunu 1xBetdə də dəyərləndirə bilərsiniz. Fərqi yoxdur. Orda 1.32 deyil, 1-dən 1.40 oldu. Həmin bu oyuna baxıb dəyərləndirməlisiniz və onun yəni fərqi yoxdur. Siz Misldə əgər bu əmsalı gördünüzsə, dəyərləndirə bilərsiniz. Sadəcə biraz daha buna məntiqli lazımdı ki, məsəl Barcelona ilə PSG 1.34 əmsalı ə bu oyunun mis verər misal deyək, Qalatasarayla məsəl üçün də Fenerbahçəyə və isə bu əmsal biraz şübhəli gələr. Amma Barcelona ilə PSG oyununda mütləq gəlməlidir bu 2.5 üst. Bunu gecə özünüz də görəcəksiniz. Yəni biraz sadə təxmin, biraz və ə, daha doğru düşünmək lazımdır. Amma bu əmsallar yenə deyirəm 190, 95% hətta gəlmək ehtimalı şansı çoxdur yəni dəyərləndirə bilərsiniz. Bu əmsallar, burada görsənən əmsallar 2.5 üst və boş deyək də, belə deyək. 2.5 üstdə daha çox məyilli əmsallardır. Bunları yadda saxlayın və dəyərləndirin. Dəyərləndirin, mən düşünürəm peşman olmayacaqsınız. Amma hamısını dəyərləndirməyin. Əlbəttə hamısının gəlmək ehtimalı çox çətindir. Çünki yenə yəni deyirəm, bu oyunlar yazanlar bilir ki, bu təkcə bir təxmindir, düşüncədir. Sadəcə neçə illərdir biz bununla məşğuluq, məşğulluq deyə və bu əmsallar üşə artıq bizim gözümüzə batır ki, bu əmsallar gəlmək ehtimalı çoxdur. Və indi burada görsənən əmsallardan aşağı əmsallar var ki, 1.28, 1.23. Bu əmsallar inanın mənə 2.53 190% gəlmir. Bunun da mən sizə izahlı şəkildə zəhm verəcəm ə yeni açılmış bir səhifədir və xahiş edirəm hər kəs dəstək olsun, abunə olsun, like etsin. Eee düşünürəm təxminlərim xoşunuza gələcək, analizlərim xoşunuza gələcək və bir çox kimlərinsə qazanmağına Ə, bəlkə də ə, doğru yol olacaq. Düzdür, bu biraz doğru əməl deyil, amma əgər bu bizdə artıq varsa, bunu oynamaq istəyiriksə, ə, mənim də proqnozlarım düşünürəm ki, kimlərəsə xoş olacaq və qazancı bol olacaq. Bundan ə, bunun üçün ə, sadəcə sizdən dəstək gözləyirəm və abunə olmağınızı istəyirəm. Belə bu qədər. Növbəti videolar, hətta növbəti videolarda 2.1, yəni 2-dən 1 1dən 2, bunlar oynayanlar bilir. Yəni time 1 oyun 2, 2dən 1, 25 əmsal, 30 əmsal, hətta 40 əmsala qədər qalxan, 45 əmsala belə qalxanlar var. Yəni bunları da paylaşacağam. Bunların da analizləri var. 2.5 altının da analizi var, qol-qolun da analizi var. Hər birinin e, əmsalları var. Çalışın əmsallarla oynayın. Əmsallarla oynayın, uzusmayacaqsınız. Amma bazardığınız qədər oyun sayını az eləyin. Burda mən sadəcə seçib yazmışam sizlər üçün də dəyərləndirmişəm 10 manat. Sizlər üçün də paylaşmaq üçün, yəni əmsallar görməkdən ötürü paylaşmışam. Amma yəni bu dərəcədə onun yazmağa ehtiyac ehtiyac yoxdur. İstərsən 10 manat vur, istərsən 5 manat vur, istəsən 100 manat vur. 2, 3 gözəldir. Belə, bu qədər. Dəstək olmağınızı gözləyirəm. Təşəkkürlər.